məhz bu deputat toxunulmazlığından sui-istifadə edərək özlərinin bu bizneslərini daha da genişləndirirlər, çiçəkləndirirlər, dırnaqarası və hətta qeyri-qanuni yollarla böyük bir pullar əldə edə bilirlər. Və bu günləri parlamentdə, Azərbaycan parlamentində bir çox deputatlar, təkcə o deputat deyil, bir çox deputatlar var ki, onların böyük bir biznes şəbəkələri var. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə ADP sədrinin müavini hüquqşünas Taliyyət Əliyevdir. Taliyyət bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Taliyyət bəy, yəqin ki xəbəriniz var. Böyük Britaniyanın Cinayətkarlıqla Mübarizə Agentliyi deputat Avromed Əcazlıq şirkətinin həmtəsisi Cavanşir Feyziyevin ailə üzvlərinə məxsus 20,5 milyon dolların çirkli pul olması ilə bağlı Böyük Britaniyanın Qərb Minister Mülkü Məhkəməsində iddia qaldırıb. Artıq bugün Virtual As Org saytında gedən məlumata görə həmin agentliyin vəkili bu pulların dələduzluq yolundan, çirkli yollarla əldə olunmasıyla bağlı ilkin məlumat veribdir. Baxın, bu məlumatı sizcə həmin bu sözü gedən agentlik təsdiq edə biləcəkmi? Böyük Britaniyanın sözü gedən məhkəməsində. Ümumiyyətlə, bu tipli hallara biz tez-tez rast gəlirik. Azərbaycanın məmurlarının ölkə xaricində varidatları ilə bağlı. Sözsüz ki, bunlar havadan götürülən məlumatlar deyil. Yəni, İngiltərə kimi bir nüfuzlu, ciddi bir dövlət tərəfindən və onun həmin dövlətin hüquq mühafizə orqanları tərəfindən belə bir iddialar səslənirsə, bu vaxta qədər görünür, həmin məlumatların ən azı ilkin bir tədqiqata aparılıb və ortaya faklar qoyulub. Bu faklar əldə edildikdən sonra onlar bu tipli ittihamlarla çıxış edirlər. Yəni, əldə ilkin sübutlar, faklar olmadan belə bir nüfuzlu, demokratik, hüquqi bir dövlət tərəfindən hər hansı bir başqa dövlətin deputatına qarşı bu tipli ittihamların irəli sürülməsi əlbəttə ki, çətin olardır. Baxımdan, mən hesab edirəm ki, bu iddialar səbəbsiz deyil və yəqin ki, məhkəmə prosesində və bundan sonraki araşdırma prosesində bu məsələlər öz həllini tapacaq. Taliyyət bəy, necə düşünürsünüz? Dediyiniz ki, əgər həllini tapacaqsa, bu pulların çirkli olduğu təsdiqlənəcəksə, bu pulların müsaadə olunması məsələsi gündəmdədir. Bu, Böyük Britaniya hökumət tərəfindən müsaadə olunarsa, Azərbaycan hökuməti buna bir təpki verməlidir. Azərbaycandan oğurlanmış, əgər təsdiqlənərsə təbii ki, bu pullar niyə Böyük Britaniyaya qalmalıdır? Əslində, belə deyək də, bu Azərbaycan pullarının hər hansı bir xarici dövlətdə qalması, əlbəttə ki, bu Azərbaycan dövləti üçün, büdcəsi üçün, Azərbaycan xalqı üçün bir itkidir. Çünki o, həmin şəxslərin öz alın təri ilə qazanılmış pullar deyil. Yəni, deyildiyi kimi bu çirkli yollarla həmin o pullar qazanılır. Ümumiyyətlə, bilirsiniz, Azərbaycanda bu hüquqi bir sistem oturuşmadığına görə, müstəqil məhkəmə sistemi olmadığına görə və məmurların və yaxud da ki, deputatların gəlir deklarasiyası təqdim etmədiklərinə görə bu tipli hallar Azərbaycanla bağlı zaman-zaman səslənir həm dövlət məmurları ilə, həm də ki, xüsusən də məsələn bu deputatlarla. Və bu deputatların ümumiyyətlə elə Milli Məclis seçkilərində seçkilər zamanı onlar özünün bir hesabatlarını verirlər, təqdim edirlər ki, onların həqiqətən bizneslən və yaxud hər hansı bir fəaliyyətlə məşğul olmaları ilə bağlı Mərkəzi Seçki Komissiyasına bir hesabat verməlidirlər və həmin hesabat da veriləndə görünür onlar o məlumatlar gizlədilir və yaxud da ki, Mərkəzi Seçki Komissiyası həmin məlumatlara belə deyək də göz yumur. Məsələn, Azərbaycan Respublikası Konstitusiyasının 85-ci maddəsinin 2-ci bəndinə görə dövlət orqanlarında vəzifə tutandır, din xadimləridir, başqa ödənişli fəaliyyətlə məşğul olan, tutaq ki, bizneslə, sahibkarlıqla məşğul olan şəxslər
deputat seçkilərində iştirak edə bilməzlər. Yəni, onlar deputat ola bilməzlər. Bu, konstitusiyon bir normadır. Amma çox təəssüflər olsun ki, biz Azərbaycan reallığında bunu dəfələrlə görmüşük ki, həm bütün o deputatların böyük əksəriyyəti, hamısının özün biznesləri var. Amma bu qanunun, məhsul konstitusiyası, bu norması Azərbaycanda işləmir. Və nəticədə də nə olur? Nəticədə də məlum olur ki, həmin bunlar da məhz bu deputat toxunulmazlığından sui-istifadə edərək özlərinin bu bizneslərini daha da genişləndirirlər, çiçəkləndirirlər dırnaq arası və hətta qeyri-qanuni yollarla böyük bir pullar əldə edə bilirlər. Və bu günləri parlamentdə, Azərbaycan parlamentində bir çox deputatlar, təkcə o deputat deyil, bir çox deputatlar var ki, onların böyük bir biznes şəbəkələri var. Amma Azərbaycanda heç biz qoyaq bu günləri o İngiltərə hüquq mühafizə orqanlarını kənara. Bu günləri Azərbaycan hüquq mühafizə orqanları bəyən bilmirlərmi ki, həmin o deputatların böyük əksəriyyətinin biznes şəbəkələri var. Və onlar əslində həm o dini xadim olacağı təqdirdə və yaxud da ki, bizneslə, sahibkarlıqla, fəaliyyətlə məşğul olmaları faktiki olaraq onların deputat toxunulmazın əldən alınması üçün bir əsas yaranır. Amma biz Azərbaycanda nə görürük? Məsəl üçün, hüquq mühafizə orqanları bununla bağlı heç bir tədbir aparmır. Əgər o məsələlər öz təsdiqini tapacaqsa və mən bunun hüquqi baxımından deyirəm. Və Azərbaycanda da hüquq mühafizə orqanı, xüsusən də bunun baş prokurorluq buna xüsusi səlahiyyətlidir ki, deputatın toxunulmazlığının əldən alınması birbaşa baş prokurorluqla məxsusdur. Hətta məsələn, mətbuatda gedə bu məlumatlarla bağlı Azərbaycan Respublikasının baş prokurorluğu araşdırma apara bilər. Mən onu soruşacaqdım, ilə araşdırma aparmalıdır bu məlumatı. Bəli, əlbəttə ki, aparmalıdır. Yəni, mətbuatda gedən hər hansı bir cinayət hadisəsinin olub olması ilə bağlı Respublika prokurorluğu bununla bağlı araşdırmaya başlaya bilər özü müstəqil şəkildə. Əgər həmin o iddialar, həmin o səslənən ittihamlar öz təsdiqini taparsa, Azərbaycan Respublikasının baş prokuroru Milli Məclisə təqdimat verməlidir ki, bu deputatın toxunulmazlığı əlindən alınsın. Milli Məclis də özünün daxili nizamnaməsinə uyğun olaraq onu intizam komissiyasına təqdim edir və intizam komissiyası ona rəy verdikdən sonra Milli Məclis artıq onu da deputat toxunulmazlığının əlindən almalıdır. Yəni bu bizim konstitusiyanın normasıdır, konstitusiyanın tələbidir. Bu belə də olmalıdır. Amma Azərbaycan reallığında çox təəssüflər olsun ki, biz bunun şahidi olmuruq. Yalnız və yalnız belə deyək də hakimiyyətə lazım olacağı təqdirdə, dövlət orqanı lazım olacağı təqdirdə hər hansı bir deputatın toxunulmazlığının əlindən almasını biz şahid olmuşuq. Oluruq daha doğrusu. Məsələn, bu vaxta qədər yay aylarında o şimalda bölgəsində bir deputat var idi, o girib bir polisi döymüşdü. Məsələn, onun qısa müddətdə... Eldən Səlimov. Bəli. Məsələn, qısa müddətdə gördünüz, o, məsələn, onunla bağlı baş prokuror təqdimat verdi, onu deputatlıq toxunulmazlığı əlindən aldı. Biz bunun şahidi olduq ki, yəni bu belə... Rəfaət Cəbrayılovunda alındı. Bəli, Rəfaət Cəbrayılovunda belə bir nümunəsində biz bunu görmüşük. Bundan başqa Hüseyin Abdullayevin deputat toxunulmazlığı əlindən almasını görmüşük. Lab əvvəllər 2000-ci illərdə, 2003-cü il hadisələrindən bağlı İbab Ağazadənin deputat toxunulmazlığının əlindən almasını görmüşük. Yəni, yalnız və yalnız dövlət orqanları yuxarıdan siyasi sifariş olanda bu addımların atılmasının şahidi olmuşuq. Əksər hallarda yəni biz bunu şahidi olmuruq. Niyə görə? Ona görə ki, Azərbaycanda çox təəssüflər olsun ki, bayaq dediyim kimi müstəqil hüquqi sistem hələ ki formalaşmıyor. Yəni, bu yox, müstəqil məhkəmə sistemi yoxdur, müstəqil prokurorluq sistemi yoxdur, müstəqil hüquq mühafizə orqanları sistemi yoxdur. Bunlar yalnız və yalnız yuxarı orqanları, dövlət orqanlarının bu tipli məsələlərdə rəyi nəzərə alıb hərəkət edirlər. Maraqlıdır, Taliyyət bəy. Əvvəllər də bir neçə dəfə bilirsiniz ki, bu Böyük Britaniyanın bu sözü gedən agentliyi belə hallarla bağlı Azərbaycan vətəndaşlarına bu cür iddialar qaldırdı. Xatırlayırsınızsə, Zamirə Hacıyeva ilə bağlı da belə bir məhkəmə işi var idi, onun mülkü müsadə olundu. Baxın, bu məsələlər həqiqətən mi sözü gedən agentliyin obyektiv yanaşmasıdır, yoxsa bu bir sifarişdir deyək? Bilirsiniz, bu artıq birinci hal deyil axı. Tutaq ki, sifariş deyəndə ki, ola bilsin ki, bu hansısa bir məqamda bunun açılmasının siz dediyiniz kimi bir sifariş ola bilər. Məhz bölgədə, dünyada baş verən hadisələrin fonunda hansısa bir məsələdə bu şeylərin açıb tökülməsi Azərbaycan hökumətinə bir təzyiq forması kimi istifadə edilə bilər. Bu da istisna deyil. Amma biz axı zaman-zaman görmüşük ki, Azərbaycanda
bu memurlar, bütün insanlar korrupsiya yoluyla elde ettiği pulları xarici dövlətlərdə, xüsusən Avropa dövlətlərində böyük malikanələr almağa yönəldir. Offshore zonalarında onun həmin yurması ilə bağlı həmin o pulları xarici banklarda saxlayırlar. Yəni bu heç kimə sirr deyil ki, Azərbaycan məmurlarının Avropa dövlətlərinin xüsusən də İngiltərədə böyük malikanələri var. Bu yəni heç kimə sirr deyil. Yəni bəli, mətbuatda dəfələrlə cürbəcür məmurların, fərqli adlı məmurların villaları görüntülənir. Bəli, bəli, məsələn bundan qabaq o hətta indi siz məmurları deyirsiniz. Məsələn bizim hələ şeyximizin də orada böyük bir villası vardı. Onu gedib çəkmişdilər, eləmişdilər. Yəni hələ bu şeyxdir, belə deyək. Azərbaycanda heç bir dövlət orqanlarına çalışmayan, sadəcə bir dini bir rəhbər kimi. Bəli, əslində QHT-dir, Qafqaz müsəlmanları. Bəli, yəni bu qeyri-hökumət təşkilatıdır. Yəni qeyri-hökumət təşkilatının rəhbəri olan bir şəxsin Londonda, İngiltərədə onun böyük mülkləri varsa, indi görün o başqa məmurların nələri var. Yəni sadə bir misal deyim də, yəni belə. Hansı ki onların əlində böyük inzibati rıçaqlar var, onlar korrupsiya belə deyək məşğul olmaq üçün daha çox imkanları var. Amma şeyxin hələ o biz bilirik ki, ancaq o bizneslə məşğul. Hələ bu bizneslə məşğul olmalı mı? O ki qaldı Azərbaycan dövlətinin varidatının o talyan korrupsiya nələri var ki, onların indi görün o xarici dövlətlərdə nələri var. Bu dediniz ki, deputatların əksəriyyətinin bu cür biznesmenlər varidatları var, qeyri-qanuni olaraq toplayıblar. Yaxşı, bunlar necə deputat seçilir ki, bunların eyni zamanda biznes idarə edirlər, buna göz yumulur? Reallıq budur da, yəni reallıq budur ki, Azərbaycanda ümumiyyətlə bu bir tendensiya var idi. Ta bu sonuncu parlament seçkilərinə qədər bu özünü göstərir. Bundan sonra necə olacaq bunu hələ biz deyə bilmərik. Amma sonuncu parlament seçkilərinə qədər bir tendensiya var idi ki, kimlər ki, belə ki, biznesmenlər var, hansı iş adamları var, böyük kommersiya işlərlə məşğul olurlar, sahibkarlıq fəaliyyətlə məşğul olurlar. Özü də həmin o sahibkarlıq fəaliyyətini onlar bilirik ki, biz qeyri-qanuni yollarla böyük bir pullar əldə edirlər. Sonra da bunlar can atırlar ki, bir deputat olsun da bir toxunulmazlıq əldə etsinlər və sonradan da daha da bu elə bir ki bu varın dövləti pulu daha da çoxalsınlar. Bir növ həmin şəxslər bu deputat mandatını ona görə əldə edirlər ki, sadəcə olaraq özləri üçün bir toxunulmazlıq bir belə deyək də bir əldə etsinlər. Bir kamuflyaj yaradılar ki, mən deputatam, mən toxunulmazam, ona görə nə istəsəm eləyə bilərəm. Yəni bu deputat isə nə istəsə eləyə bilər. İndi biz baxaq görək də bizim o parlamentə təmsil olunan deputatların böyük əksəriyyətinin, baxın, baxın, savadına baxın, biliyinə baxın, onların danışığına baxın. Bunların böyük əksəriyyəti, məsələn o adi Şeyx Uslamın elə bir Şeyx Uslamdan söhbət düşdü. Onun qardaşının Cavanşir Paşazadə. Bu adamın son bir ayda iki dənə o sosial şəbəkələrdə bir status yazıb. Bu adam hələ təmsil olunduğu dövlətin, yaşadığı vətənin adını belə düz yaza bilmir. Yəni Azərbaycan yazmadan Azərbaycan yazır. Yəni bu adam, amma indi baxın görün indi onun nələri var. Bəlkə də onun milyardları var bu adam. Amma bu adam öz ana dilində iki kəlmə, iki dənə belə deyə cümlə yazanda 10 dənə səhv buraxır. Baxın görün bizləri parlamentdə kimlər təmsil edir. Bu insanlar ancaq pul, para, var, dövlət maraqlandırır. Onlar Azərbaycanın belə deyək də maraqları, Azərbaycan dövlətinin, Azərbaycan xalqının maraqları onlar üçün belə deyək də bəlkə də 10-cu cərgədədir. Gedirlər, otururlar orada, ancaq pul qazanmaqla məşğuldurlar bunlar. Ancaq var toplamaqla, nə bilim, mülk toplamaqla məşğuldurlar bu adamlar. Biri əksəriyyəti danışanda, bir-iki kəlmə sözü danışanda 10 dənə səhvə yol verirlər. Çoxları heç danışa da bilmirlər. Bu necə ola bilər? Bax, indi bu adam, bilirsiniz, mənim üçün hərdən də bir qəribə bir hal yaranır ki, yaxşı tutaq ki, kimsə buna təklif eləyir ki, sən gəl namizədliyi ver. Bəs axı insanın bir özündə bir daxili bir vicdan olmalıdır, bir ağır həyası olmalıdır ki, axı mən bu deputat postuna layiqəm mi? Bu insanların böyük əksəriyyətində o təfəkkür yoxdur, o əxlaq yoxdur ki, ona təklif eləyəndə də belə o çəkilsin ki, bu deputat da mənim deyil, mən bu xalqı, bu milləti təmsil edə bilmərəm. Mənim nə savadım, nə biliyim, nə qabiliyyətim buna cavab vermir. Axı insanlar hər hansı bir vəzifəyə, hər hansı bir belə qeydə görevə çəkiləndə onun bu millətin, xalqının, dövlətin qarşısında xidmətləri nəzərə alınıb irəli durmalıdır.
veyahut da namzədliyi verən şəxs bir özündə bir belə özü öz vicdanı qarşısında bir hesabatlı olmalıdır ki, yaxşı mən bu deputat olmağa layiqəmmi, bu xalqın deputatı olmağa layiqəmmi? Ha, bu insanlarda o əxlaq yoxdur. Bax ona görə də bunların adı korrupsiyada, bunların adı rüşvətxorluqda, bunların adı hansısa bir xarici belə deyək də beynəlxalq korrupsiyonel bir şəbəkədə adı hallanır. Ona görə də bunların məsəl üçün milyonlar, 10 milyonlarla məlum olur ki, bu adamın məsələn İngiltərədə villası var. Və budur vəziyyət. Ona görə də mən hesab biz bəs ona bu vaxta qədər niyə görə zaman-zaman çalışmışıq ki və demişik ki Azərbaycan hökuməti də çalış eləmişik ki, heç olmasa bu parlament sessiyaları normal, azad, ədalətli qaydada keçsin. O yaxın, bu yaxınlarda bir yoldaşla söhbət edirəm, hansı ki o vaxtda ATƏT-də belə deyək də müşahidə monitor mərkəzində olub 2015-ci il 2010-cu il parlament sessiyalarində. Bu adam deyir ki, Rövnəq Abdullayev gəlmişdi, deyirdi ki, bu Ramiz Mehdiyev mənə deyib ki, get namizətliyi ver orada. Mən bilmirəm, mən burada neyiniyim. Yəni, bu da vəziyyətdir. Gülünç vəziyyətdir. Bəli, gülünç vəziyyət. Görün siz neyiniyirsiniz, mənə necə kömək edirsiniz. Mənə Ramiz Mehdiyev deyib ki, get orada namizətliyini ver. Bax, bu qaydada Azərbaycan parlamentinə deputatlar orada otuzdurulub, o seçilməyib. Məhz o Ramiz Mehdiyevin göstərişindən bu adamlar hamısı böyük əksəriyyəti orada parlamentinizə olublar. Və sözsüz ki, onlar gəlib orada oturanda da artıq xalqına yox Ramiz Mehdiyevə xidmət edəcək. Bu aydın aksiyomadır. Yəni onu seçib, onu çünki haqsız etməyir. Ramiz Mehdiyevin dövrü bitmədi mi Taliyyət bəy? Artıq Ramiz Mehdiyev də prezident administrasiyasında bilirsiniz, Ramiz Mehdiyevin ola bilirsin ki, dövrü bitib hətta, amma onun yaraları, vurduğu yaralar, onun qoyduğu bu belə hansı problemlər var, o problemlər hələ tam həll olunub qutarmayıb. Biz hələ ümid edirik ki, bu 2020-ci 9 fevral tarixində növbədən kənar parlament seçiciləri keçirildi. Və o seçicilərin də kifayət qədər azad, ədalətli keçirilməsindən bağlı Azərbaycan hökuməti belə bəyanatlar verdi. Amma nəticədə nə oldu? Nəticə o oldu ki, yenə də məlumatlar var idi ki, Ramiz Mehdi yenə də Elmir Akademiyasında cəmaatı qəbul edir orada. Yəni orada müşavirələr keçir, iclaslar keçir, yenə də öz adamların böyük əksəriyyətini parlamentə soxa bilir. İndi baxın, görün, bu günləri də Azərbaycan parlamentində faktiki təmsil olunanlar da bunlar. Deməli, hələ də bəla qutarmayıb da, çünki bu elə bir yaradır ki, hələ o sağalıb qutarmayıb. O qədər Azərbaycanın bu seçki sisteminə, bu dövlətçiliyə o qədər zərbələr vurub ki, o zərbələr hələ bir illə, iki illə, üç illə bu yaralar sağalandan deyil. Hələ bir müddət bu gedəcək, hələ bir müddət biz bunun ağır acılarını görəcəyik, hələ bir müddət biz bunun yaratdığı fəsadları, yaratdığı bu eybəcərliklərin hələ şahidi olacaq, necə ki, bunun şahidi oluruq. Taliyyət bəy, hələ bu deputatların bu Avropada üzərə çıxarılan bu çirkli pullar öz yerində. Xatırlayırsınızsə, ölkədə də vergidən yayınan deputatlar var, hansı ki sahibkardırlar. Xatırlayırsınızsə, bu lirikdə relax mərkəzində İqbal Məmmədova məxsus olduğu deyilən bir istirahət yeri, səhv etmirəmsə. Orada vergiçilərini döymüşdürlər. Bəli, bəli, bəli. Biz sonra o bir digər bir deputatın bu dəniz kənarında bir Mirələmin səhvləməmsə o bir videosu da axmaq bir videosu gəlmişdi. Yəni o bir deyildi ki, deyil, o qədər orada eləcə deputatlar var ki, hamısı, bax elə siz deyirsiniz o relaksın rəhbəri deputat. Məsələn, bunu hamı bilir, Azərbaycanda hamı bilir ki, bu bunun, bu sahibkardır, bu bizneslə məşğul olur. Amma digər bununla bağlı həmin o baş prokuroru bir addım atır mı? Atmır. Çox acayib bir ölkədə yaşayırıq. Taliyyət bəy, bir məsələyə də hüquqşünas olaraq rəyinizi öyrənmək istərdim ki, fikrinizi almaq istərdim. Bilirsiniz ki, bu 2019-cu ildən Tovuzun Dondar Quşçu kəndində bu Nərmin Quliyevə hadisəsi baş verib. Bu 11 yaşlı qız uşağının öldürülməsi neçə vaxtdır istimaiyyətdə müzakirə olunur. Bu günlərdə də yenə bu məhkəmə prosesi gedir, anası, bacısı, nənəsi hər bir dindirilir. Sizcə, baxın, kiçik bir cinayət işi, hansı ki bu cinayət işini Respublikanın baş prokurorluğu belə nəzarət edir. Hətta səhv etmirəmsə, prezidentin də nəzarətindədir bu iş. Yəni, kiçik bir hadisə niyə bu qədər böyüdülür? 2 il ərzində hələ də bu məsələ istimaiyyətin diqqətindədir. Niyə bitmir bu məsələ?
Sözün düzü o məsələ ilə bağlı mən məhkəmə proseslərinin ardı sıra belə çalışıram izləyəm və bu bütün cəmiyyətimiz üçün utanc verici bir haldır. Və orada o baş verən bu cinayət hadisəsi də hərdən o onu oxuyanda belə insanın özü belə daxilən çox gərgin stres keçirsinə ürpədici bir cinayət hadisəsidir. Amma mən baxıram o proseslərə düzdür, çox yaxından o prosesi bir izləməsəm də, amma mətbuatdan hər gün o belə deyim, hər gün olmasa vaxtaşır, ona bağlı məlumatlar gedir, onu imkan daxilində izləyirəm və sanki bu cinayət hadisəsinin üzərindən bir sir pərdəsi var, bu sir pərdəsi hələ ki götürülmüyüb. İndi məhkəmədə məlum olur ki, bu araşdırmalar zamanı məlum olur ki, həmin o ölən qız uşağı ilə bu o hansı ki o Nərminin qan qrupu fərqli olub. Güya indi iddialar var ki, meyit həmin meyit olub. Çünki o yanmış halda olub, o bilinmir meyit həmin meyit yoxsa yox. Bu hansı ki hal-hazırda təqsirləndirilən şəxs qismində cəlb olunub. İlkin Süleymanov. Onun barəsində tutaq ki, atası, qohumları, əqrəbaları və yaxud da qonşuların çox bir müsbət bir rəydə olduqları, amma bunun sonra məlumatlar, iddialar var ki, bu çox ağır işgəncələr adı altında bu ifadəni verməyə, o cinayəti boynuna götürməyə məcbur olur. Bax, belə iddialar var. Bu, ona görə də biz bilmirik də, yəni ki, bunun nədən baş verir? Ümumiyyətlə, bu cinayətin motivində nə dayanır? Ta ki, o qız niyə öldürür? Və yaxud da ki, bu öldürülürsə, həmin qızısa da niyə artıq bu, buna bağlı belə bir iddialar, şübhələr ortaya çıxır? Bax, ona görə də mən gəldiyim qənaət budur ki, bunun üzərində bir sirr pərdəsi var ümumiyyətlə bu baş verən hadisənin. O sirr pərdəsini də əslində hüquq-mühafizə orqanları götürməlidir. Amma çox təəssüflər olsun ki, Azərbaycanda ümumiyyətlə hüquq sistemində məhkəmə və yaxud da ki, prokurorluq o cümlədən də bu istintaq orqanlarına Azərbaycan cəmiyyətində bir inamsızlıq var. Yəni bu inamsızlıq sindromu uzun müddət yaranıb. Niyə görə? Çünki bunlar müstəqil deyirlər. Çünki bir ölkədə ki, rüşvət var, korrupsiya var, orada belə deyək, cinayətin kim tərəfindən törədilməsinin sübut olunması da çox çətin məsələdir. Yəni, ümumilikdə Azərbaycan cəmiyyətində qeyd etdiyim kimi, bu dövlət orqanı inamsızlıq olduğuna görə birinci bu məsələdən qaynaqlana bilər həmin iddialar. Bu bir, amma bir də ki, ikincisi də ki, doğrudan da ola bilər ki, həqiqətən o cinayət hadisəsində həmin o İlkin Süleymanov yox, başqa bir şəxs iştirak edib. O kimdir, nəcidir, bunu sözü ki, nə siz, nə də mən araşdırıb tapa bilməliyik. Bu ancaq və ancaq tədqiqat və istintaq orqanları eləməlidir. Və bu qədər bu ölkədə bir hakimiyyət səbəb olubsa və bu qədər iddialar varsa, bunun üzərində Azərbaycan müvafiq dövlət orqanları hesab edirəm ki, bu məsələni bir ciddi nəzarətə götürməlidir. Bir müstəqil bir istintaq komissiyası yaradılmalıdır və həmin o istintaq komissiyası bu işi araşdırıb ortaya qoymalıdır ki, əsl cinayətkar kimdir və bu cinayətin motivində nə dayanır. Bununla bağlı məsuliyyət yalnız və yalnız onların üzərinə düşür. Və bu olmayacaqsa, bu yenə də elə bir Azərbaycan cəmiyyətində, Azərbaycan vətəndaşlarında dövlət orqanları, istintaq orqanları ona inamı bir daha sarsıdacaq. Necə ki, bu belə deyək də inam çox zəifdir. Bunu da məhv etmək olmaz. Bunu insanlarda məhv edəndə insanların öz dövlətinə qarşı inamı məhv olur. Fikrimi sizə izah edə bildim. Məsələn, o gündən mən bir yoldaşla danışırdım. Məsələn, bunlar Avropadan gəlib. Yəni, deyir ki, bu adi indi bu vaksinlə bağlı. Bilirsiniz də bununla bağlı müxtəlif rəylər var. Fikirlər var. Bir mənalı qəbul edəmirlər. Deyir ki, bununla bağlı Avropada da müxtəlif rəylər, müxtəlif yanaşmalar var. Amma Avropa vətəndaşı deyir ki, yox, bu dövlət deyirsə, bu belə də olmalıdır. Çünki mənim dövlətim mənə anlatmaz. Yəni, dövlətə qarşı, dövlət orqanlarına qarşı o qədər inan yüksək səviyyədədir ki, və onu o vətəndaşa bir şeyi tövsiyə edəndə deyir, bu dövlətimiz deyirsə, deməli bu belə olmalıdır. Mənə anlatmaz dövlətim. Amma çox təəssüflər olsun ki, Azərbaycanda biz bunun əksini görürük. Zaman-zaman Azərbaycan xalqı dövlət orqanları tərəfindən o qədər bicanə münasibətlə üzləşib ki, o qədər aldadılıb ki, ona görə də hətta həqiqəti deyəndə belə, həqiqəti belə deyəndə dövlət orqanları Azərbaycan vətəndaşı buna şübhə ilə yanaşır. Ona görə də bu şübhəni, bu inamsızlığı ortadan qaldırmaqdan ötürü. Hökmən Azərbaycanda
bu dövlət orqanları, bu belə deyək də bu hakimiyyətin bölünməsi bir prinsipinə ciddi şəkildə əməl olunmalıdır. Müstəqil məhkəmə sistemi olmalıdır və müstəqil tutaq istintaq orqanı olmalıdır. Kimisə ona müdaxilə imkanına yol verilməməlidir. Çünki bu Azərbaycan xalqının ümumilikdə Azərbaycan dövlətinin ən əsaslı parlamentin müstəqilliyi təmin olunmalıdır. Bəli. Bəli, bu parlamentin də bu müstəqilliyin biz də zaman zaman demişdik, bu bir ictimai nəzarəti həyata keçirsə də dövlət orqanları üzərində bu parlament onun nəzarətində həyata keçirməlidir. Amma baxın bu günləri bu yaxınlarda indi təsəvvür edin də məsələn Qüdrət bəyin bir açıqlaması var, bir iki üç ay bundan qabaq. Yəni bu parlamentin deputatıdır. Özü deyir ki, artıq Azərbaycan parlamenti, yəni bir notarius rolunu oynayır. Yəni bunu ancaq təsdiqləmək işdir. Bəli, bəli. Yəni bu deputatın özü bunu belə deyirsə, deməli görün indi reallıqda bu vəziyyət nə yer? Yəni bir abıçı vəziyyətdir. Bəli. Bu da əlbəttə ki, Azərbaycanda bütün bəlaların da elə yaran bu korrupsiyanın da, rüşvətxorluğun da, özbaşınalığın da, bu hüquq mühafizə orqanlarının da, belə deyək, çirkəbə baxmasında da, insanların bu dövlət orqanı inamsızlığının yaranmasında həmin məsələ yaranır. Bu ictimai nəzarət təmin olunmalıdır dövlət orqanları üzərində. Həmin o dövlət orqanlarına parlament qarşısında hesabatlı olmalıdır. Onların fəaliyyətində şəffaflıq olmalıdır. Biz bunu görmürük axı. Ona görə də bütün bu bəlalar da, hamısı bütün bu problemlər də belə zaman zaman üzə çıxır. Yeri gəlmişkən, Talət bəy, bugün yayılan məlumata görə 1000 nümrəvi haqqı 300 manat olmalıdır. 300 manat normaldır mı bugünkü qiymətlərlə? Əlbəttə ki, normal deyil. Bugünkü bazar qiymətlərindən məsbətdir. Əlbəttə ki, normal deyil. Bax, baxın, bu illəri artıq ikinci dəfədir ki, bu enerji resurslarının qiyməti qalxdı, qazın işığı qalxdı, tutaq ki, işığın qiyməti qalxdı. İndi baxırsınız, dövlət rüsumu haqqında qanun vericiliyi tamamilə dəyişikliklər 200 yaxın 66 addır. Və hamısı onların qiymətləri artır. Hələ bundan sonra da deyirlər ki, bu artımların həyata keçirilməsi gözlənilir. Qış hələ təzə başlayır. Yəqin ki, istismə sektorunda da bu qiymətlər qalxacaq. Bunların hamısını üst üstə götürəndə minimum haqqın 300 manata qaldırılması gülüncdür. Bu 300 manatla bu vətəndaş o dövlət rüsumlarını necə ödəyəcək? Tutaq ki, o qazın, işığın, pulun verəndən sonra bunu tutaq ki, bax indi belə ən azı onun nə qədər özünə çıxsa bir yarısı yarısı gedir bir vətəndaş tutaq ki, 300 manat maaş alır. Onun yarısı getdi bunun kamnala, o vergiyə, nəyə getdi. Bu da qalib 150 manat. Özləri də ki, minimum istehlak zəmini bu illəri 200 manata qaldırıb. Bəli. Özün deyirsən ki, dövlət mən bir vətəndaş üçün tutaq ki, 2022-ci ildə minimum istehlak zəmini tutaq ki, 205 manat. Tutaq ki, 205 manatdır. Axı bəs yaxşı bu vətəndaşa qalan 150 manat onda bu necə yaşasın? Bax necə yaşasın? Bax buna bir özləri bir cavab verə bilərlərmi? Yaxşı bu tutaq ki, qazı özləri qiymətə yaşayanlar. Bəli. İndi o günlər mən bir məsələn bir baxıram, bu izləyirəm. Məsələn Azərbaycan özü Gürcüstana məsələn tutaq ki, 1000 kub metr qazı satır 92-93 dollara. Amma Azərbaycan öz vətəndaşına 147 dollara satır. A bu qədər axı bunu necə izah eləyə bilərlər axı? Sonra da amma bundan qabaq isə Azərbaycanda neftin, daha doğrusu bu qazın qaldırılması, dünya bazarında qazın qiymətinin qalxması ilə əlaqələndirilir. Sən özün axı qaz satırsan, bunu sən axı dünya bazarından almırsan ki, bunu bu məntiqlə cəmaata izah eləyəsən ki, dünya bazarında tutaq ki, qazın qiyməti qalxıb, ona görə də mən qaldırıram. Yaxşı, indi başa düşdük, tutaq ki, sən deyirsən ki, qazın dünya bazarında qiyməti qalxdığına görə mən də bu qazın qiymətini qaldırıram. Yaxşı, bu dövlət rüsumlarının da dünya bazarında qiyməti qalxdı. Onda inflyasiya əlaqələndirilir. Ona görə, bunun qaldırmağa nə dəxli var axı? Bu qədər, belə deyə də, absurd məntiq olmaz axı. Ona görə də bax, bu mən hesab edirəm ki, minimum əmək haqqının da 300 manata qaldırılması ümumiyyətlə gülüncdür. Yəni, Azərbaycanda mən hesab edirəm ki, minimum əmək haqqı ən azı 500 manata qaldırılmalıdır ki, bir insanlar heç olmasa normal bir insan səviyyəsində insan kimi yaşaya bilsinlər. Bazarlara baxırıq da, bazarlar o tutub yanır. Hər gün qiymətlər artmaqda davam edir. Nə bilim, marketlərə giririk, indi deyirlər, hətta suyunu məcburdurlar onlarda. Çünki daşımalar hamısı bu enerji resursları ilə daşılır. Baxırsan, indi tutaq ki, bu boyda əvvəl hər hansı bir qarabaşaq idi. Tutaq ki, onun qiyməti 1 manat idi. Baxırsan, həmin karobqat, həmin qablaşdırmadır, amma için çəkisə azalır. Və bu hamısı cəmatın cibindən uğurlanır axı bunlar. Və üstəlik də ki, bunlar belə deyə də bu qazda da, işıqda da və digər şeylərdən də uğurlayırlar. Yəni normal bir xidmət də yoxdur Azərbaycanda.
belə yaxşı olmaz axı bu cür vəziyyətdə olan yəni Azərbaycan xalqı ümumiyyətlə bu belə deyək qələbədən sonra gözləntiləri tamam başqa idi da ki tamamilə başqa bir münasibət olacaq Azərbaycanla amma çox təəssüf olsun ki biz bunun tamamilə əksini görürük və Azərbaycan vətəndaşı da günbəgün o belə deyək də yoxsullaşma, müflisləşmə istiqamətində o yuvarlanır o yani ora yuvarlanır. Bunun da sonu əlbəttə ki çox azacaqlı ola bilər. Yəni bu vətəndaş indi baxın da sosial şəbəkələrdə insanlar nə qədər belə artıq belə öz etirazlarını açıq şəkildə ifadə etməyə başlayırlar ki. Qardaşım mən dolana bilmirəm. Bunun xəstəsi var, bunun yaşlısı var, bunun qocası var, əlilli var. Yardım istəyənlərdən adam utanır oxumağa. Xəcalət çəkir insan. Bəli, yəni bunu bunlar mən bilmirəm. Bunlar ümumiyyətlə bu qiyməti qaldıranlar sanki belə adama belə bir təsirat yaranır ki, sanki elə bir ki bir qüvvə, bu hakimiyyətin içərisində olan bir qüvvə ölkədə bu sosial gərginliyi artırılması ilə bağlıdır, maraqlıdır və durmadan bu qiymətləri artırır ki, bu insanlarda bu sosial gərginlik pik həddə çatsın. Belə olmaz axı, bunun yəni insanlara da bir normal bir münasibət olmadı. Vətəndaş, dövlət nə üçün? Dövlət odur ki, bir elə bir ailədir, onun başında duran atadır, anadır. Axı, bir ata, ana öz övladına belə münasibət qoymamalıdır. Fərqli münasibət qoymamalıdır, övlad eynidir. Ancaq bizdə övladlara eyni yanaşılmıyor. Yəni, vətəndaşlara deyil. Bəli, bəli. Çox sağ olun, Taliyyət Bey, təşəkkür edirəm. Çox sağ olun.